Mən Abiyeva Saadət, Xeyrullah qızı. Mən qızımın xəstəliyinə görə mən müraciət etmək istəyirəm. Yəni mənim qızım bu baş ağrılarına görə, möhkəm başı ağrıdığına görə daxili qoşunlara biz getdik, orada MRT olundu. Orada MRT-nin cavabları çıxdı. Bunda dağınıq skleroz xəstəliyi. Ona görə biz mən gəldik evə, yenə bir başqa yerlərə biz getdik. Yəni, Semaşka xəstəxanasına getdik. Qızım orada yatdı, nevroloji şöbəsində. Orada da buna, yəni bu sırf bu üzdə buna müalicə getmədi. Yəni əsəbinə görə bunda müalicə getdi. Yəni xəstəlik qaldı kənarda. Orada da bizə verdilər ki, qeydiyyata düşmək üçün də getdi rəyanışları işləyir. Yəni o başqa həkimlər getdi, orada MRT olundu. Yenə buna dağınıq skleroz xəstəlikləri çıxdı. Yenə biz gəldik evə. Dedilər ki, bunun ən yaxşısı Rəna Şirəliyevadır. Yəni Azərbaycanca bunun müalicəsi eləyən Rəna Şirəliyevadır. Biz getdik onun yanına, onun qəbuluna düşdük. O baxdı, bizi yəni qəbul demək ki, eləmədi də. Bizi qeydiyyata almadı, dedi yəni ki, bunda heç nə yoxdur. Yəni biz, mən bunu məsələn götürə bilmədim də, bunu qəbul eləyə bilmədim. Qeydiyyata almadı mənim qızımı. Biz yenə təkrar yenə gəldik evə, bir gün təkrar yenə getdik bu Rəna Şirəliyevin yanına ki, yenə bu xəstəlik var da bunda. O bunu MRT elədi orada. Bunda yenə bu xəstəliyi çıxdı. Dağınıq skleroz xəstəliyi çıxdı. Bunu 2-3 dənə resept yazdı. Reseptlər də burdadırlar. Reseptlər yazdı. Ha, gedərsən deyir evə, 1-2 ayda bunları eləyərsən deyir. Görsən ki, özündə nəsə bir dəyişiklik hiss edirsənsə, təkrar gələrsən mənim yanıma. Yəni buna sırf baxmadı da. Mən də xahiş edirəm ki, sizdən, yəni mənim bu qızım belə xəstədir, mənim imkanım yoxdur bunun müalicələrinə. Biz getdik təzədən başqa bir ingilis həkiminə getdik, onun yanına getdik. O da buna baxdı, təzədən bunu MRT elədi. Gördü ki, bu xəstə daha da artır. Ocaqlar daha da çoxalır da. Yəni bizə dedilər ki, orada buna güclü iynələr lazımdır da vurulmağa. Bu da xaricdən gəlməlidir ki, başlayır. Bizim də prezidentimiz belə qərar çıxardıb ki, yəni bu pulsuz bu xəstələrə bu verilməlidir. Həmin bu dərmanlar, xaricdən gəlib gətirən dərmanlar bu xəstələrə verilməlidir, dağınıq skleroz olan xəstələrə. Amma verilmir. Mən də çox xahiş edirəm ki, mənim imkanım yoxdur, mən bu dərmanları qızıma verim. Ya axırıncı müalicə harda olub? Axırıncı müalicə hal-hazırda beynəlxalq hospital orada olub. Hal-hazırda indi orada sabahdan orada yatmalıdır o. Yəni orada bir müalicə olmalıdır ona. Ancaq orada deyirlər ki, bu 3 gün Boradiyə xəstəxanasında. Orada yatır. Yəni sabahdan yatacaq orada, 3 gün orada yatacaq. Ondan sonra orada deyirlər ki, bu iynə buna vurulmalıdır. Yəni xaricdən gəlmədi bu iynə. İynənin qiyməti çox bahadır. 12.000 eurodan bu başlayır. Buna vurulmalıdır bu iynə ki, bu dayandırılsın, yəni dondurulsun. Yəni bu reseptlər, hamısı da onun reseptləridir. Hamısı da ona olmayan, məsələn, müalicələr gedib onun üstündə. Heç birisi ona Yəni aid müalicələr getmir. sonrakı müayinədə təsdiq eləyirlərmi ki, yəni bu yazılan Bəli, dərmanlar var, var. Təsdiq düzgün olunur. effekt verməyib, yəni əks effekt verib ya heç buna aidiyyəti yoxdur. Onunla bağlı kimsə nəsə deyib mi? Bəli, deyiblər. Deyiblər ki, buna heç bir şey təsdiq edilmir. Olunmur. Axırıncı bir getdiyimiz yerdə olundu bu. Axırıncı dəfə getdiyiniz yerdə Bəli, hardı? O bəli. beynəlxalq hospital Bəli, deyib ki, orada. orada. Bəli, orada. Yəni bu ancaq sırf əsəbinə qarşı olunub da bunun. Yəni bu dağın iskeloz qarşı buna heç bir müalicələr olunmuyor. Ancaq əsəbinə qarşı olunub. Orada ona qarşı müalicələr getməyib. Biz bu xəstəliklə əlaqədar, yəni biz Amerika səfirliyinə də, İsrail səfirliyinə biz müraciət eləmişik. Onlar bunu qəbul eləyirlər. Amma hər halda məsələn biz burada özümüzlə bunu qəbul eləmək istəmirlər. Biz 3-cü günə məsələn yatırmaq istəyirdi uşağımızdı. Qızımı 3-cü gün demişdilər gələrsən. Bunu MRT-yə gördülər ki, cavabı nəticə yaxşı deyil. Ona görə təcili bizi sabaha saldılar ki, yəni bu şey sabahdan bu şey yatmalıdır, bu şey ağır xəstədir, bu yatmalıdır. Burada da məsələn 3000 manatdan deyiblər ki, bu keçirtməlisən də bura, keçirtməlisən ki, bu yatmalıdır. Biz də mən də bunu qolumdan oradan buradan boş tapdı, bunu uşağı yatıştırırıq. Amma ondan sonrası var axı, ondan sonra bunun iynələri var. Bu da gəlir 12.000 eurodan tutmuş, yuxarılara qədər məbləğ çıxır. Mənim də onu verməyə imkanım yoxdur, gözüm çatmır. Amma bunu dövlət ödəməlidir. Xarici dövlətlər bunu qəbul edirlər, amma bizim ölkədə bunu qəbul eləmirlər. Yəni bunu prezidentimiz bunu məsələn xəstələri bunu ayırıb. Bu məbləği ayırıb xəstələr bu dağınıq skleroz xəstəliklərinə. Amma bunu nəsə qəbul eləmirlər. Sizə yəni müalicə üçün hər hansı bir kömək eləməyə heç kim razılıq vermir. Bəli, yox, yox, heç kəs razılıq vermir.